Dostlar, bu gün evimizə yeni bir getsi almışdıq. Dedim elə qutu açılımı sizlə birgə eləyim. Hal-hazırda bax yenicə açmışıq. Aparatımızın üzərində hamımız yəqin aparatımızı tanıyırıq da. Bunun üzərində dəqiqəmizi qoşuruq və artıq iki modu var. Birincisi asta tempdədir, hansı ki yavaş-yavaş. İkincisi isə yüksək tempdə. Bilirsiniz də biz Azərbaycan milləti nə alırıqsa birinci yoxlamalıyıq. Ona görə sizin qarşınızda birinci elə özüm yoxlayacağam aparatı. Birinci oturaraq, bəylər xüsusi. Xüsusi xodu qoyuruq dostlar. Çox xüsusi. Yəni bunun üzərində əyləşməyən, bunun üzərində dayanmayan insan bunun effektivliyini biləməyə bilməz. Üzərində oturduğunuz halda əgər artıq tempini yüksəltmək istəyirsinizsə, yüksək tempə qoşursunuz və bütün bədəndə olan qan dövranını yaxşılaşdırır. Üzərində 15 dəqiqə piyada dayanmaq 15 kilometr qaçışa bərabərdir. Bunun üzərində olan, necə deyirlər, qırmızı iki nöqtə ki var, o bütün bədənə olan istilik enerjisini yayır. Maqnitlər isə bütün bədəndə istilik enerjisini qan dövranı elətdirir və bədəninizdə məsələn qrıjası var, qan dövranı yaxşı getmir, həmin insanlara qan dövranını yaxşılaşdırır və s. Əgər siz də əldə eləmək istəyirsinizsə, əlaqə nömrəsi səhifədədir. Mən aldım. Növbə sizdə.